Herkese salam. Bugün ben size test toplusundan alkanlar mövzusunu devamlı izah edeceğim. Biz 54. testte kalmıştık. Hansı maddenin Wurst reaksiyası ile almak olmaz? Biz dedik ki Wurst reaksiyası ile alkanları almak olar. Bircə metandan başka. Burada variantlarda metan yoktu. Ama C variantında alkan değil, alkendir. Yani CnH2n plus 2 formuna uygun gelmir. Bu CnH2n formuna uygun gelir. Yani alkendi. Onun için burada düzgün cevap C variantı olacak. 55 de eyni tip testi. Burada hamısı alkan olsa da metan verilir. Biz dedik ki metan virüs reaksiyasını almak olmaz. 55 de C. 56 da bunu özünüz yazarsınız. 57 de eyni zamanda sadedir. Alkanlar göstərilib, ümumi formul necədir, onu tapmalısınız. 58-də hidrogen birləşdirmir. Deməli, karbohidrogenlərdən biz alkan, alken, alkadin keçəcəyik gələcək dərslərimizdə. Bu karbohidrogenlərdən alkan doymuş karbohidrogeni, yəni o özünə hidrogen birləşdirmir. Amma digər karbohidrogenlər doymamış karbohidrogenlər olduğuna görə onlar hidrogen birləşdirəcək. Yəni 58-də alkadiyendir, alkendir, aldehid, alkin. Bunlar hamısı hidrogen birləşdirəcək. Düzgün cavab A variantı. Alkanlar birləşdirmir. 59-da da H-xlor, yenə alkanlar hidrogen xloridlə reaksiya getmir. Birləşdirmir. O, xlorla reaksiya gedir. Hansı maddə hidrogen birləşdirmir? 60-61. 62 bu testleri özünüz edersiniz. 63 yani bunlar çok sadedir. 64. meseleni izah etmek istedim. Demeli burada 64'de alkil xlorid verilib. 64'de baxaq. Deməli burada alkil xlorid verib natriuma təsir edəndə biz bilirik ki alkil xloridləri natriuma təsir etməsi bu Wurst reaksiyasıdır. Yəni reaksiya girən karbon məsələn 2-dirsə reaksiya nəticəsində 4 karbon olacaq. Yəni 2 dəfə artacaq. Hidrogenin nisbi sıxlığı 29-dursa nisbi sıxlıq düsturumuz var ki hidrogenə görə nisbi sıxlıq belədir, bərabərdir. MR, yəni o qazın MR-ini böl 2-yə hidrogenə görə olduğuna görə hidrogenin ayrı. Yəni belə çıxır ki, həmin qazın nisbi molekul kütləsi 58-dir. 29-u 2-yə vurdum. Deməli alkanların ümumi formulu CnH2n plus 2-dir. Bu deməli deyir ki 58-dir. 14n plus 2 bərabərdir 58. 2-ni də bu tərəfə gəl, n də bərabər olacaq 4. Yəni reaksiya nəticəsində əgər C4H8, yəni butan alınıbsa, deməli reaksiyanın əvvəl olan alkan C2H6 imiş. Monohalogenin xlor olduğuna görə C2H5 xlor olacaq A variantı. Burada düzgün cavab. Çünki Wurst reaksiyasında 4 dənə karbon alınıbsa, deməli reaksiya 2 karbon reaksiya daxil olur. 65-ə baxaq. Metanın termiki parçalanması 0.5 mol asitlən alınıb. Biz bilirik ki, metan termiki parçalanır və 1500 cc dərəcədə asitlən və hidrogen alınır. Gəlin bunu bərabərləşdirək. Hidrogen oldu 8, ikisi burada, 3 də bura yazaq. Əmsallaşdırdıq reaksiyamızı. 0.5 mol asitlin alınıb. Yazırım üstüne 0.5 mol asitlin alınıb. Neçə litr hidrogen alınır? X yazırım. Deməli 0.5 mol asitlindən bilmirəm neçə litr hidrogen alınır normal şəraitdə. Amma baxıram gördüyüm nədir? 1 moldan 3 var hidrogen. 3 vuraq 22 tam onda 4 litr alınır. İndi bunu tapaq. X-ı bunu tapaq. 0.5-i vuraq 3'e vurak 22
2 tamam 4 o suçlam onda 6 baxaq 65'də D variantı olacaq düzgün cevap 66'ya baxaq 66 1 tam %12 litr etan xlorlaşmasından 7.3 H-xlor alınıb. Deməli burada xlorlaşan zaman alınan H-xlorun əmsalı əvəz edilən hidrogen sayına həmişə bərabər olur. İndi gəlin tapaq bu litrləri. Mən istəyirəm mollara çevirim. Görək 1 tam %12 litr etan neçə moldur? Bunun üçün 0 tam %12-ni bölürəm normal şəraitdə olan qazın həcmi, yəni 22.4-ə. Yəni tapdım 0-dan %5 mol, yəni 8H6 mol 0-dan %5 moldur. Üstünə xlor gəliblər. Bu zaman alkil xlorid bir də H-xlor alınır. H-xlorun da gəlin o qramı çevirək görək neçə moldur. 7.3-ü böləcəm. H-xlorun 36.5-inə ki molunu tapacağım. Tapdıq ki bu da 0.2 moldu. 0.2 moldu. Gəlin biz bu virgüllərdən azad olaq. Bu zaman biz bunu 10-a vursaq bu virgül gəlib 0.5-ə bu da 2 olacaq. Yenə də bizim virgülümüz qalıb. Bunu gəlin 2-yə vursaq bu 1 olacaq. Bu da 2-yə vursaq 4 olacaq. Deməli H-xlorun qabağında 4 var. Mən bayaq qeyd etdim ki, H-xlorun əmsalı əvəz olunan hidrogenin sayına bərabər olur. Belə çıxır ki, 4 dənə hidrogen əvəz olunub. Onun üçün düzgün cavab 66-da da A olacaq. 67-yə baxaq. Hansı reaksiyadan 67-də hansı reaksiyadan metan alınmır? 67-də deməli metan sirkə turşusunun natrium üzərinə natrium OH gəlməklə alınır. Yəni üçüncü doğrudur. Bizə də alınmayanı soruşur. Kalsium karbonatın üzərinə su deyil, alüminium karbonatın üzərinə su gələndə metan alınır. İki səhvdir. Bir də səhvdir. Doğru cavab Y olacaq. 68-ə baxaq. 68-də deyir ki, metan alınır. Mən bayaq dedim ki, alüminium karbonatın üzərinə su gələndə metan alınır. Deməli 3 doğrudur. 1-dən 2-si də yanlışdır. Kalsium karbonatın üzərinə su gələndə asitlin alınır. Asitlin alma reaksiyasıdır. Yəni doğru da cavab A variantı olacaq. 69-a baxaq. Monohalogenli alkin üzərinə natrium gəlir. Hansı ifadə doğru deyil? Alkin alınır, xeyr. Biz demişik ki, bu zaman alkan alınır. Alkanlar alınır. Bu Wurz reaksiyasıdır. Düzgün elə A variantı olacaq. Səhv variant soruşur bizdən. 70-ci reaksiyası hansı ifadə doğrudur və bayaq qeyd etdim ki, bunlar metan alınacaq. Adi şəraitdə gedir. Xeyr, görürsüz də reaksiyanın üzərində temperatur işarəsi var. Yəni bu adi şərait deyil, temperaturla gedir. Reaksiya məhsulların biri qazdır. Bu zaman metan və hidrogen alınır. Xeyr, burada 2 dənə qaz alınır. Yox, metan hidrogen, metan və natrium karbonat alınır. Bəli, bu doğrudur. Elə doğrunu soruşur, onun üçün 2 doğru olacaq. Keçək 71-ə baxaq. Butan izobutana çevrilir. Bu izomerləşmə reaksiyasıdır. Bu zaman ümumiyyətlə karbonun valentliyi heç vaxt dəyişmir. Bəli, zəncirin uzunluğu dəyişir. Çünki orada 4 dənə karbon əgər normal butanda düz düzlübsə, izobutanda karbonun birliyi qırılır, yəni aşağı keçir. Yəni karbon zəncirin uzunluğu dəyişmiş olur. Hidrogen atomlarının sayı isə heç vaxt dəyişmir. Nə karbon, nə də hidrogen atomlarının sayı dəyişmir. Burada dəyişən nədir deyir. Dəyişən karbon zəncirinin uzunluğu 71-də C variantı olacaq. Keçək 72-ciyə baxaq. Butan, artıq burada baxırıq ki, izomerləşmə deyil. Çünki izomerləşmənin alkan, yenə də alkan alınır. Buta deyən dəyişən nədir? Karbonun valentliyi bayaq dediyim kimi, yəni heç vaxt dəyişmir. Yəni istər alkində, alkanda, yəni həmişə karbon 4 valentli olaraq qalır. Karbon atomu hibrid vəziyyət. Əlbəttə ki, alkan bilir ki, sp3-dür. İnşallah gələcəkdə keçəcəyik alkadienlər sp2, yəni sp də olar, baxır onun vəziyyətinə.
Yani dəyişən ikinci olacaq. Karbon atomlarının sayı, xeyir, karbon atomu sayı dəyişmir. Orada hidrogenlerin sayı dəyişir. Dəyişən oldu 72-də dəyişən olacaq. Yalnız ikincidə karbon hibrid vəziyyəti, digərləri isə dəyişmir. 73-ə baxaq, hansı maddənin hidrogeni birləşdirmir? Bayaq qeyd etdiyim kimi, doymuş olan, yəni alkanlar, doymuş karbohidrogenlərdir. Yalnız onlar hidrogeni birləşdirmir. Digər alkin, alkadiyen, alkenlər doymamışlar, yəni hidrogen birləşdirəcək. Mən deməli yalnız alkan olan variantı baxıram. Bu da Y variantıdır. Etan, propan, butan. 74-ü özünüz taparsınız. Yəni eyni tipdir. Alkanları tapacaqsınız. 75-də CnHKM plus 1. Bu çox sadədir. N-in yerinə, məsələn, burada baxıram 7-dir. 7 qoyuram. Hidrogen HKN plus orada da 7 qoyuram. C7H15 olacaq. Düzgün cevap C variantı. 76-nı da özünüz yazırsınız. 77-yə keçək. 77-də hansı reaksiyon alkan alınır? Alkan Wurtz reaksiyası ilə alınır. Mən də burada Wurtz reaksiyasının D variantında görürəm. 78-i özünüz yazarsınız. 79-da molekulunda cəmi 14 atom olan alkanın neçə izomeri var? Gəlin bunu yazaq. Əvvəlcə alkanın CnH2n plus 2-dir. 14 atom deyilir. Baxın, burada n sayda atom, karbonun sayda da atomlar. Bu da 2n, cəmi 3n plus 2 sayda alkanda atom olur. Bu da deyir ki, 14-ə bərabərdir. N də bərabərdir burada 4-ə. Deməli, bu alkanda, bu alkan butan imiş. C4H10. Biz de bilirik ki, butanın izomerlərinin sayı 2 dənədir. Gəlin baxaq necə. Baxın, CH3, CH2, CH2, CH3. Bu normal butan, bu bir izomer. İkinci izomer isə, biz burada CH3-ü qırıb, gətirib bura CH2-yə birləşdirir. Yəni buradan bunu silib CH. Bir də belə izomer. Yəni 2 metil metan, etan, propan olacaq. 1 2 2 metil propan. Yəni 2 dənə izomeri, bir normal butan, bir də 2 metil propan olacaq. Yəni bunun 2 dənə izomeri oldu. H4-də də eyni zamanda özünüz yazırsınız. Eyni tipdir. H4-1-ə baxaq. Deyir ki, molekulun karbon atomlarının sayı həm alkan, həm alken. Gəlin onun ümumi formunu alkenlərdə yazaq. Deməli, alkanlar CN, H2N plus 2-dir. Bu alkandır. Alken isə CN, H2N. 2 hidrogen əskikdir. Karbon sayıları endi bunu yazın. Molekulun atomlarının ümumi sayı. Bayaq dediğim kimi, N sayda karbon, 2N plus 2 sayda hidrogen. Bunu toplayanda 3N plus 2 olacaq. Burada isə 3N olacaq. Alkenlərdə atomlar ümumi sayı. Biri X-dir, biri Y-dir. Bunları əvəz edirik. Orada kəsini yerinə yazaq. Gəlin, mən burada bunları məsələn silim. Bu da N oldu. Bunu da silək. Gəli 3N-də bu da. Bu olacaq X, bu da olacaq Y. Bunu tapdıq. İndi X, Y-in yerinə 3N plus 2 bura yazaq. Y-in yerinə də 3N yazaq. 6 bölü 7. Buradan özünüz N-i tapacaqsınız. Burada düzgün cevab 4 eləyəcək. N-i tapsaq. Görəsiz ki, düzgün cevab Y variantı 4 olacaq. H2 də eyni tipdir. Bunu sizin ixtiyarınıza verirəm. H2-ni özünüz yazarsınız. H3-ü izah etmək istəyirəm. H3. Deməli, H3-də normal pentan. Biz bilirik ki, pentanda belə yazılır. C5H12. 5 dənə karbon atomu var. 2 ədəd CH2 qrupu qopardıq da. Gəlin, onda bunu açıq yazaq. Çünki CH3. Qıraqları CH3-lər. Ortaya CH2-lər. 5 dənədir CH3. Qıraqda CH3 həmiş olur. Ortaya da CH2. Bundan 2 dənə CH2-ni qoparsaq. Alınır metan, etan, propan.
Normal propan alınacaq. Baxaq düzgün cavab. Aşağı düşdə olacaq C variantı propan alınacaq. Yəni 3 dənəsini çıxardacaq. Burada da oktan 8-i 4-ün çıxardın. Əlbəttə ki, orada 4 alınacaq. O da butan olacaq. Çünki oktanda 8 dənə karbon var. 4-ünü çıxartsaq C4 qalır. H10. Bu da normal butan olacaq. Baxaq, 85-ə baxaq. Molekulda 12 hidrogen atomu olan bir ədəd üçlü karbon atomun alkeni səmərəli üsul adlanır. Hidrogen atomu CN. Biz bilirik ki, alkana CN, H2N, plus 2'dir. Burada deyir, bu hidrogen atomu 12 dənədir. Gəlin, tapaq N'i, sonra yerinə qoyaq. 2N plus 2 hidrogenin sayı deyir, 12 dənədir. Yazıram 12. 2N bərabərdir 10, N də bərabərdir 5. Tapdıq ki, bu karbonlarımızın sayı 5 imiş. Bunu əsas tapaq, tapdıq. Deməli, C5, H12 imiş bu. Ne deyir ki, bir ədəd üçlü karbon atomu. Baxın, üçlü karbon atomu odur ki, baxın, mən bir dənə üçlü karbon atomu yarattım burada. Yəni, bu karbona 3 dənə karbon. Bizdə karbon, baxıraq ki, 5 dənə. 1, 2, 3, 4-ü buradadırsa, bir ne de məsəl üçün mən bura belə qoya bilərəm. O, indi hidrogenlərin düzəyi CH3-lər. Bu CH olacaq, bu da CH2 olacaq. Səmərəli üsulla adlandır deyəndə, yəni biz bilirik ki, metan sözü deyiləcək. Biz mərkəzə, məsələn, mən bunu seçirəm, atomu götürürük, bunu seçirik ki, başlayırıq bunları isə, qıraqda olanları CH2, CH3, yəni C2H5-i radikal kimi, bu da radikal, bu da radikal. Ümumiyyətlə, kiçik radikalı birinci adlandırmaq lazımdır. Yəni, dimetil, yəni 1 metil, 2 metil, dimetil, etil, metan. Dimetil, etil, metan olacaq B variantı. 86-da da eyni zamanda, eyni tip çalışmada, yəni onu özünüz yazarsınız. Mən 87-ni izah etmək istəyirəm. Nisbi molekul kütləsi 72 olan molekulun üçlü karbon atomu nomenklaturaya görə adlandırın beynəlxalq. Genə nisbi molekul kütləsi N, H2N plus 2-dir. Deyir, bunun nisbi molekul kütləsi 72-yə bərabərdir. 14N plus 2 bərabərdir 72. Buradan N də bərabərdir 5. C5H12-dir. C5H12-dir. 5 dənə karbon var. Deyir ki, bir dənə üçlü karbon atomu. Bayaq kimi. Bir dənə üçlü karbon atomu çəkirəm. Belə çıxır ki, B2-dir. Üçlü karbon atomu. Bunu silək, bu dörtlü oldu. Bu üçlü oldu. Bir dənə də CH. Üç axırı artırıb. Çünki karbon orada 5 olduğuna görə birini də əlavə etdik ki, doğru gəlsin karbonlarınızı. İndi adlandıraq. 1, 2, 3, 4. Baxın, səmərəli adlandırma deyil bu. Beynəlxalqdır. Yəni ona görə 2 metil butan. 2 metil butan olacaq 87-də A variantı. Keçək 88-ci suala baxaq. 88-ə baxaq. Bu da 87-nin eyni tipdir. Bərabər 72 yazır. Burada da karbon sayı 5-dir. Burada ikili karbon atomu. Artıq orada necə eləyəcəksiniz? Bayaq üçlü karbon olduğuna görə karbona 3 dənə mən karbon birləşdim. İndi kilo olanda kilo olan zaman artıq bu karbonun birini siləcəyik buradan. Çünki ikili karbon deyil. Karbonun biri silinməlidir. Keçəyin 89-a, yəni özünüz yazarsınız. 89-a baxaq. Qaynama temperaturu. Deməli, şaxı artdıqca qaynama temperaturu alkenlərdə azalmağa başlayacaq. Yəni, burada belə çıxır ki, 89-a baxırıq. Ən yüksək qaynama temperaturu, baxın, buradadır. Daha sonra ən çox şaxı C-də olduğuna görə B-dir, sonra C-dir. Düzgün cavab 89-da olacaq C variantı. Deməli, şaxı artdıqca qaynama temperaturu artır. Bunu özünüz yazarsınız digərlərində. Məsələn, 91-i də izah edim. Qaynama temperaturu mən baxıram ki ən şaxəsiz B
B'deydim. Yani en büyük B'di, birinci B'ni yazacağız. En büyük B'di. Burada daha çox şaxa var, ama burada şaxa az olduğuna göre sonra ikinci A'dır. En az C'dədir. Deməli, qaynama temperatur A böyükdür. Birinci olacaq B böyükdür A'dan, o da böyükdür. B böyükdür A'dan, o da böyükdür C'dən. Olacaq 91'dən. Düzgün cevap D variantı. Digərlərini de özünüz yazarsınız. 92'də eyni tipdir. 93'ü izah etmək istəyirəm. Molekulun SP3 hibrid olub. Alkanlarda biz bilirik ki, SP3 N sayda karbon var və SP3 4 deməkdir. 4N'dir. 4N'dir hibrid orbitalı. Sigma rabitələr isə, gəlin yazaq, bunu izah edim. CNH2N plus 2'dir. Alkanlarda sigma rabitə tapmaq üçün karbon-karbon arasında N minus 1 qədər sigma rabitə var və bir də hidrogenlərin sayı qədər 2N plus 2 qədər sigma rabitə. Deməli, belə çıxır ki, cəmi 3N plus 1 qədər sigma rabitəsi var alkanlarda. Hibrid orbitalı da 4N'dir. 4N'dən çıxaq 3N plus 1, çünki x-ı deyir, y-ı çıx. Onlar 4N minus 3 minus 1. N minus 1 qədər oldu 94, onda olacaq C variantı. N minus 1 qədər olacaq, fərq elə olacaq. 95-də eyni zamanda 94 daha doğrusu eyni tipdir. 95'i izah etmək istəyirəm. 96'ını özünüz yazarsınız. Karbon-karbon arasında sigma rabitə. Bayaq dedim ki, karbon-karbon arasında sigma rabitə N minus 1'dir. N minus 1'i bunu ştrixdir. N ile işarə edirəm. Deməli, N də görək buradaki N necə tapacaq? N bərabərdir. 1'i bu tərəfə ki, 1 üstə gələk N. Deməli, bu alkanın N'in yerinə 1 üstə gələk N yazaq. Gəlin yazaq. CN H2N plus 2'dir. N'in yerine N minus 1 yazacaq. Ama maliyyar kütləsi dediyinə görə, gəlin maliyyar kütləsi 14N plus 2'dir biz bilirik də. Bunun N'in yerine N plus 1 yazaq. 14 N plus 1 üstə gələk də 2. 14N plus 14 plus 2, 14N plus 16 deyir cevap. Baxaq, hansı variantda bu? C, 14N plus 16 B variantı olacaq 95'də. 95'də B variantıdır. 96 da eyni tipdir, onu özünüz yazarsınız. 95'də oldu B variantı. 96 da eyni zamanda. Burada karbon-karbon sigma rabitələrin sayı N-2 olduğuna görə bunu belə yazacaqsınız. N-1 ştrix qoyuram ki, bu N-i tapacağım mən. N-lər qarışmamaq üçün. Burada N ştrix də bərabərdir. Biri o tərəfə keçin. N-1-dir. Müsbət olur. Deməli, orada 14N plus 2-də N-in yerinə N-1 yazacaqsınız bu dəfə. Və elə tapacaqsınız. N-i tipdir. İndi keçək 97-ci suala. Hansı reaksiya zəncirvaridir? Deməli, zəncirvari reaksiya alkanlarda xlor gələndə zəncirvari reaksiya. Bu da B variantıdır. 98'e baxaq. Hansı reaksiya getmir? Baxaq. Bayaq mən qeyd etdiyim kimi alkanlar xlorla reaksiya gedir. Yəni hidrogenlə, H-xlorla reaksiya getmir. Fikir verin, burada C variantında H-xlorla reaksiyanı yazıb. Bu səhvdir. 99 alkan hansı maddələrə reaksiya daxil olur? Bayaq qeyd etdik, xlorla reaksiya daxil olur, bir də oksigenlə. 2, 3, burada düzgün cavab B variantı olacaq. 100-ü özünüz yazın, reaksiya daxil olmur, onu özünüz tapın. 101-ə, alkanlarda izomerləşmə reaksiya zamanı nə dəyişir? Molekulunda atomların sayı xeyir dəyişmir, molekulyar kütlə dəyişmir, rabitənin ümumi sayı dəyişmir, valentlik ümumiyyətə dəyişmir. Bayaq atomların birləşmə ardıcılığı, yəni karbon zəncirinin uzunluğu, atomların birləşmə ardıcılığı, bəli, bu dəyişəcək 101-də C. 102-də baxaq, CNH2N plus 2 tərkibli qazın 1,2 litrinin kütləsi 2,2 qram olduğunu bilərək eni müəyyən edin.
Əvvəlcə gəlin verilənləri yazaq. Bizə nə deyir? Deyir ki, 1,2 litrinin kütləsi 2,2 qramdır. Yazaq. 1,12 litrinin kütləsi 2,2 qramdır. Fikir verin, normal şəraitdə sözü yazırsa, normal şəraitdə bir qaz 22,4 litrdir. Yəni 22,4 litrinin kütləsi görək nə qədər eləyəcək? Əlbəttə görək deyəndə orada biz eyni tapacaq. 14-ün plus 2-dir. Və siz buradan həll edib burada eyni tapırsınız. Eyni tapsanız görərsiniz ki, burada eyni 3 olacaq. Düzgün cavab onun üçün A'dır. Bunu çarpaz vururuq. Bunlar ixtisar gedir, amma burada 10-la vurmaq lazımdır. Yəni burada özünüz eyni tapanda görəcəksiniz sonda A bərabər, N bərabər 3 olacaq. Düzgün cavab A variantı olacaq. 103-ü izah etmək istəyirəm. 103-ə baxaq. 103. 2 litr karbohidratın yanında 6 litr karbon qazı, 8 litr su buxarı əmələ gəlir. Bir karbohidrogeni biz yandıranda, ümumiyyətlə CNH2-n plus 2 yanan zaman 6 litr, bu 2-dir, 6 litr, 6 CO2 əmələ gəlib və 8 H2O əmələ gəlib. Yəni, bu verilənlərdir. Gəlin, biz əvvəlcə 1 molunu tapmaq üçün, gəlin bundakiyə bölək, bundakiyə, bundakiyə. Yəni, burada bu zaman nə alınacaq? Burada 6 olduğuna görə 8, bura 4 mol olunacaq. Bura 3, bu da 1 moldur. Deməli, yanma reaksiyasını keçən dəfə test izahatında demişdim ki, burada N sayda olur CN. Deməli, karbonun sayı neçə dənədir? 3 dənədir. Hidrogen sayı 8 dənədir. Hidrogen sayı da 8 olacaq. 4-ü 2-yə vurdum. C3H8 olacaq düzgün cavab burada. Olacaq 103-də C3H8 olacaq C variantı. 104 də eyni tipdir. Bunu da özünüz yazarsınız. 105-ə baxaq. 22,4 litr etanın yanmasından alınan CO2 neçə litr butanın yanmasından alınar? 22,4 litr etan biz bilirik C2H6-dır. 22,4 litrdə, yəni 1 mol deməkdir. Alınan CO2 əlbəttə ki, bunun sayı 2 mol CO2 olacaq. Bunu bilirik. Çünki sayına görədir də, N-in sayı CO2-nin qabağıdır. Neçə litr butanın yanmasından alınar? Butan da yananda, gəlin onu da yandıraq. Yanan zaman, mən o yanma reaksiyasını yazmıram. CO2 alınır və neçə mol olacaq? N sayı. Yəni, 4 mol alınmalıdır. Amma bu deyir ki, yəni 2 mol CO2 neçə mol butanın yanmasından? Əlbəttə ki, burada 0,5 mol yanmasından olacaq. Yarısında da, çünki 0,5 molda biz burada, amma molla deyil, litrdən soruşduğuna görə, burada 11,2 litr, yəni 105-də düzgün cavab olacaq, D variantı olacaq. Keçək 106-ya baxaq, məsələdir. 106-da deyir ki, hansı alkanın 2,2 qramının yanmasında 3,2 CO2 alınır? Gəlin baxaq. Deməli, 2,2 qram 3,36 litrdir. Gəlin 22,4, yəni o 1 mol alkanı tabaq. Görək 1 mola neçə qramdır? 2,24 Aha, burada bunu vursaq, deməli bizdə alınacaq 106-da düzgün cavabımız. Eyni orada tapaq. C3H8. Eyni 3 alındı. Deməli, burada cavab Y variantı olacaq. Baxın, burada X yazmışam. Və yaxud X-in yerinə siz burada belə də yaza bilərsiniz. Burada qramda xı. Alkan CNH2 indi. Və yaxud biz necə yazırdıq? Bunun yerinə, yəni X yazıb, ümumi biz kütləni tapacaqsınız. Orada eyni tapacaqsınız. Və yaxud da elə bu X-in yerinə bir dəfəlik 14N plus 2 yazıb, burada N-i 3 tapmış olacaqsınız. Y variantı olacaq, burada 106-da düzgün cavab. 107-yə baxaq. Buxarının hidrogenə görə nisbi sıxlığı 43-ün alkanın formunu tapın.
Hidrojene göre nisbi sıklığı 43 olursa, yəni həmin alkanın nisbi atom, nisbi molekul kütləsini 2-yə bölünüb 43 alınıb. Deməli o 86 imiş. Çox sadədir. Biz bu haqda yazmışdıq. 86'dır. Cn H2n plus 2 beraber de 86. 14n plus 2 beraber de 86. 14n beraber de 84. 84'ü 14n'e bölsək, orada cevap tapmış olarak bir dəqiqə bölək. Orada 6 alınacaq cevap. N bərabər də 6. Deməli B variantı olacaq. 108'de yəni yazdığımız məsələlərə uyğundur. Eyni tipdir. 3 mol karbon qazı alınıbsa, istəyirsiniz bunu yazım. Çünki burada soruşur ki, karbon hidrogen rabitəsi var. Gəlin bunu yazaq. Gəlin bunu yazaq. Deməli 1 mol alkan yanı 3 mol karbon qazı alınarsa. Baxın, mən bayaq dediyim kimi Cn H2n plus 2. 1 molu yananda yandırdıq. Tutaq ki, oksigen də var. 3 mol CO2 alınırsa. Deməli bu n-in sayı nədir? 300. C3 H6 imiş bu alkan. Bunu tapdıq. Bu alkanı tapdım ki C3 H8 daha doğrusu. C3 H8 imiş. Bu alkan belə yazılır. CH3, CH2, bir de CH3. Bizden oradan soruşur ki, karbon hidrogen rabitəsi. Karbonla hidrogen rabitəsinin sayı burada olacaq. Hidrogenin sayının eyni olacaq. Yəni karbon hidrogen, karbon karbon arasında isəydi onda N-1 yəni olacaq 2. Baxın, 1-2. Karbon hidrogen deyilir, elə hidrogenin sayı qədər, yəni düzgün cevap burada E variantı olacaq.